Salam dostlar, axşamınız xeyir. Bugün mətbuatdan da izlədiyiniz kimi Polad Aslanovun Bakı Apellyasiya Məhkəməsində apellyasiya məhkəmə prosesi keçirildi. Məhkəmə prosesini mən bununla bağlı da canlı yayımda da dedim, mən bununla bağlı postda paylaşmışdım. Demək, məhkəmə prosesi saat 11-ə 10 dəqiqə, 20 dəqiqə işləmiş məhkəmə prosesindən mənim məlumatım oldu ki, xəbərim oldu ki, bugün Polad Aslanovun məhkəmə prosesi olacaqdı. Və bugün məhkəmə prosesinə Polad Aslanovun özünü də gətirmişdilər. Polad Aslanov, demək, hakim məhkəmə prosesinin tərkibini elan edəndən sonra Polad Aslanova söz verildi və Polad Aslanov məhkəmə prosesinin bu qədər müddətə uzandığına, yəni 3 ay müddətdir ki, artıq apellyasiya şikayətinə baxılmırdı və baxılmamağının səbəbini də bizə izah etməmişdilər. Heç bir məlumat da verilməmişdi. Bildiyiniz kimi, noyabr ayının 16-sında Polad Aslanova Bakı Ağır Cinayətlər Məhkəməsində 16 il azadlıqdan məhrum etdilər. Və bundan biz apellyasiya şikayəti vermişdik. Polad Aslanov bu gün məhkəmə prosesində bildirdi ki, mənim etirazım onunla bağlıdır ki, nəyə görə məhkəmə prosesi 3 ay müddətinə uzadılıb, 3 aydır ki, mənim apellyasiya şikayətimə baxılmır. Və məlum oldu ki, məhkəmə prosesində demək, Polad Aslanov apellyasiya şikayəti yanvar ayının 18-ci günü, halbuki biz qərar gələn kimi vəkili Elçin Sadıqov Polad Aslanovun apellyasiya şikayətini hazırlayıb təqdim edibdi. Və məlum oldu ki, yanvar ayının 18-də demək, Bakı apellyasiya şikayətinə Polad Aslanovun apellyasiya şikayəti daxil olub. Və həkim izah etdi ki, 15 iş gün müddətinə baxılmalı idi. Bu gün artıq 14-cü iş günüdür və artıq sənin şikayətinə baxılır. Və Polad Aslanov bildirdi ki, gecə saat 11-də mənə məlumat verdilər ki, sabah sənin məhkəmə prosesin olacaq. Və Elçin Sadıqov da bildirdi ki, mənə az əvvəl məlumat veriblər, mən hazır deyiləm məhkəmə prosesinə və eyni zamanda dövlət ittihamçısı, prokuror da bildirdi ki, mənim də bu gün xəbərim yox idi ki, Polad Aslanovun məhkəmə prosesi olacaqdır. Və beləliklə Polad Aslanov məhkəmə prosesinin vaxtının dəyişdirilməsi üçün hakimə müraciət etdi və məhkəmə prosesində Polad Aslanov azlıq aksiyasına başlamasından bağlı rəsmi ərizə ilə hakim Həsən Əhmədova müraciət etdi və aclıq aksiyasına başlamasının səbəbini onunla bildirdi ki, mənim həbsim şər və böhtandır, mənim həbsim jurnalist fəaliyyətindən bağlıdır, mən vətənimə, dövlətimə xəyanət etməmişəm, mən xəyanətkar, korrupsioner məmurları ifşa etmişəm, Dövlət Təhlükəsizlik Xidmətinin bir qrup əməkdaşı ki var, sərhəddə rüşvət və korrupsiya ilə məşğul olublar, mən onları ifşa etmişəm və onları ifşa etdiyimə görə bu gün demək, Dövlət Təhlükəsizlik Xidmətinin sifarişini yerinə yetirərək Bakı Ağır Cinayətlər Məhkəməsində mənə 16 və Polad Aslanovun tələbi odur ki, demək, apellyasiya şikayətinə baxılana qədər onun həbsinin ev dustaqlığından əvəz olunmasını tələb edir və o fakt tələb edir. Məhkəmədən fakt tələb edir ki, onun əməlini, cinayət əməli ona faktla sübut etsinlər. Əgər sübut edə bilmirlərsə, ona bəraət və azadlıq versinlər. Mən düşünürəm ki, bu Polad Aslanovun haqqıdır. Polad Aslanov vicdanına sadiq qalıb, vicdanının səsini eşidib, qələminə sadiq qalaraq Dövlət Təhlükəsizlik Xidmətinin korrupsioner, rüşvətxor bir qrup əməkdaşlarını ifşa edibdir. Və Polad Aslanov həmin yazıları 2017-ci ilin dekabr ayının 9-unda iş yazını yazıbdır Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarından bağlı. 2017-ci ilin dekabrın 9-u iş yazını yazıb. İkinci yazını yazıb 2018-ci ilin yanvar ayının 3-ü, üçüncü yazını yazıb 2018-ci ilin yanvar ayının 5-i. Hətta Polad Aslanovun 2016-cı ildə də Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının rüşvət əməllərindən bağlı yazıları öz saytında, Xəbərman saytında dərc olunubdur, gedibdir. Və mən özüm də məhkəmə prosesində, 4 məhkəmə prosesi onlar mənim ifadəmi alıblar. Məhkəmə prosesində mən də Polad Aslanovun
şahid tərəfindən, şahid qismində dindirilmişəm, özüm könüllü olaraq dindirilmişəm və hətta Polad Aslanova həmin yazıları sildirməklə bağlı əvvəl hədə qorxu, sonra rüşvət tələb edən şəxsin telefon nömrəsi belə həmin yazıların içində gedibdir. Amma istintaq bunu araşdırmır ki, Polad Aslanov həmin yazıları həqiqətən mi İranın sifarişiylə yazıbdı, yoxsa Polad Aslanov o yazıları həqiqətən bu rüşvət fakt var idi, ona görə yazıbdı. Yəni Polad Aslanovla bağlı Mətbuat Şurasının da Müşfiq Ələsgərli kimi, Azər Həsrət kimi trolları Polad Aslanovla bağlı şər və böhtan dolu yazılar yazırdılar. Polad Aslanov həbs olanda və eləcə də bir neçə gün öncə Müşfiq Ələsgərlinin bir yazısını gördüm. Hətta o insan sifariş gəlib ki, Polad Aslanovla bağlı yazı yazıb. O insan heç bilmir ki, Polad Aslanova terrorçu deyib. Halbuki Polad Aslanovun maddəsi Cinayət Məcəlləsinin 274-cü maddəsidir. Yəni dövlətə xəyanətdə ittiham olunur. Polad Aslanovun demək cinayət əməlində terrorluqda Polad Aslanov günahlandırılmır. Polad Aslanovun heç bu insan bilmir nəyə görə həbs olubdu, niyə görə həbs olub və o orada bir cümlə işlədib ki, Polad Aslanov gündəlik dolanışığını İrana get-gəl üzərində qoyulub. Halbuki Dövlət Təhlükəsizlik Xidmətinin 19 ayda əlində olan Polad Aslanovun ümumvətəndaşlıq pasportuna belə o qədər savadsızdılar, o qədər bisavaddılar ki, bunlar şəri iftiranı atanda heç olmasa onu düzüb qoşmağa belə bacarmırlar. Bunlar o demək baxa bilmirlər. Polad Aslanovun 2017-ci ilin oktyabr ayının demək sonlarına qədər Polad Aslanovun ümumi vətəndaşlıq pasportu olmayıb və Polad Aslanov ölkədən xaricdə olmayıbdır. 2010 demək ilk dəfə Polad Aslanov 2000 demək 17-ci ilin oktyabr ayının sonlarında ümumi vətəndaşlıq pasportu alıb və Zəvvar şirkətindən birlikdə və bir qrup dindarlarla birlikdə, Müsəlman Birliyi Hərəkatının üzvləri də həmin qrupda olubdu, onlarla birlikdə Kərbalada ziyarətdə olubdu və ziyarətdə olarkən oradan canlı yayımlar veribdi. Necə olur ki, bu insanı dövlətə xəyanətdə ittiham edirlər? Yəni, bu şəxs gedib Kərbalaya gedib, harasa gedib, oradan necə yəni canlı yayım edir ki, mən buradayam və burada gəlmişəm dövlətə xəyanət edirəm? Polad Aslanovun dövlətə xəyanət etməsinlə bağlı Dövlət Təhlükəsizlik Xidməti məhkəməyə hər hansı bir fakt tələb edə bilməyib və bu günə qədər də edə bilməyibdi. Nə istintaq dövründə bu sübuta yetirildi, nə məhkəmə dövründə bu sübuta yetirildi. Məhkəməyə də Faiq Qəniyev idi. Faiq Qəniyev də özü Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı olubdu. Dövlət Təhlükəsizlik Xidmətində vaxtilə orada demək səhv etmirəmsə müstəntiq olubdu və təsadüfən seçilməmişdi. Həmin hakim təsadüfən seçilməmişdi. Həmin hakimin seçməkdə onların məqsədi oydu ki, istədikləri maddəni, istədikləri demək ili versinlər Polad Aslanova, istədikləri hökmü oxusunlar və Faiq Qəniyev də canla başla hökmü icra edirdi. Hətta məhkəmə prosesinə yazdıqları ki, şahidlər vardı, həmin şahidlərin arasında özü Cinayət Məcəlləsinin 182-ci maddəsi ilə pul tələb etməklə 5 il azadlıqdan məhrum olunan Baku News saytının baş redaktoru Mirkanan Seydov vardı ki, Mirkanan Seydovun özü Polad Aslanova hərbi xidmətdən əvvəl, aparılmamışdan əvvəl və hərbi xidmətdən gələndən sonra Polad Aslanova zəng vurub, Polad Aslanova rüşvət qarşılığında yazıları sildirməklə bağlı Polada təklif edib və Mirkanan Seydov özü bunu Qəniyevin qarşısında çıxış edərək bunu etiraf etdi. Dedi ki, bəli, mənə Politika AS saytının və keçmişdə mətbuat xidmətinin əməkdaşı olub, bəlkə də hal-hazırda qeyri, necə deyim belə, ştatdan kənar bəlkə də işləyir hal-hazırda həmin şəxs, Əsad adlı şəxs olub, yaşlı bir orta yaşlı şəxsdir, 50-55 yaş olar, mən də onu çox yaxşı tanıyıram, hətta evimizə belə gəlib o insan. Mirkanan Seydov bildirdi ki, həmin şəxs mənə dedi ki, sən Polad Aslanovun saytında gedən Dövlət Təhlükəsizlik Xidməti ilə bağlı yazıları sildir və Polada bildir ki, əvəzində onun saytına istənilən miqdarda demək pul ayrılacaq, istədiyi qədər pul veriləcək,
pul veriləcək, şərait yaradılacaq, onun üçün hər cür şərait yaradılacaq və ilkin olaraq 5000 manat təklif et ki, həmin yazıları silsin. Və Mirkanan Seydov bildirdi ki, bəli, mən Polada bu təklifi etdim, Montində Polad Aslanovla görüşdüm və Polad mənə dedi ki, ged işinlə məşğul ol. Hətta mən Polada dedim ki, Polad çox təhlükəli sularda üzürsən, batacaqsan və Polad da mənə dedi ki, ged işinlə məşğul ol, mən saytımdan yazı silməyəcəm. Və səni göndərənlərə də deyən ki, mən o yazıları yazmamışam ki, onları pul qarşılığında silim. Və Polad Aslanovun hərbi xidmətə aparılmağı da dövlət təhlükəsizliyi ilə olundu. Bildiyiniz kimi Polad Aslanov demək 29 yaşının olmasına baxmayaraq o hərbi xidmətə aparılmamışdı. Onun da səhhətinlə əlaqəli olduğu üçün, çünki onun çəkisi heç vaxt 45 kiloqram olmamışdı. Bilirsiniz ki, hərbi qanunvericilikdə var ki, hərbi xidmətə 45 və ya 45-dən yuxarı çəkisi, 45 və 45-dən yuxarı olan şəxslər düşür və Polad Aslanovun çəkisi hər zaman 45-dən aşağı olduğuna görə o hərbi xidmətə aparılmamışdı. Amma Dövlət Təhlükəsizliyi Xidməti ilə bağlı bu yazıları yazandan sonra Polad Aslanovu 2018-ci ilin aprel ayının 19-unda hərbi xidmətə apardılar. Evə heç bir çağırış, bildiriş gəlmədən sübh tezdən Polad Aslanovu Nərmanov rayon komissarlığı demək onu hərbi xidmətə yola saldı və biz Polad Aslanovu aparanda mən bu barədə də mətbuatda geniş məlumat verilib danışmışam da Qəşan Mahmudov dedi ki, Polad sən yaxşı bilirsən ki, kimlərə toxunmuşsan, yazılarla kimin ayağını tapdalamışsan və mənim əlimdən bir şey gəlmir, sən getməlisən. Və Polad Aslanov hətta Naxçıvandan qaytarmaq istəyirdilər, amma Dövlət Təhlükəsizlik Xidmətinin görünür sifarişi Naxçıvan üçün də keçərli oldu və beləliklə Polad Aslanov bir illik hərbi xidmətini bitirdi. Bir il hərbi xidmətinin müddətini bitirdikdən təzə gəlmişdi. 2 ay 8 gün sonra iyun ayının 12-si 2019-cu ildə biz demək dost olduğumuz ailənin toy məclisinə gedirdik. Biləsuvar sərhəd keçid məntəqəsində, Naxçıvana gedən vaxtı Biləsuvar sərhəd keçid məntəqəsində bizi saxladılar. Biz Polad Aslanovun ürəyin xəstə olduğuna görə biz İranda müayinə olunub, oradan da Naxçıvana toya gedəcəkdik. Hətta mənim telefonumu onlar götürmüşdülər, mənim özümü də saxlamışdılar, onlar qeyri-qanuni olaraq. Biz həmin gecə vəkilsiz olmuşuq, mən onlardan dəfələrlə vəkil tələb etmişəm, nəyə görə məni istintaqa çəkirsiniz, mən nəyə görə ifadə verməliyəm. Hətta mən öz hüquqlarımı belə onlara izah edirdim ki, o mənim qanuni həyat yoldaşımdır, mənim susmaq hüququm var və mənim ifadə verməmək hüququm var və mən vəkil tələb edirəm. Hətta mən komendatura, orada Dövlət Təhlükəsizlik Xidmətində olan şəxslər bəlkə də onlar bilir, orada komendatura var, girir, telefon var. Orada Səbuhi adlı şəxs vardı. Mən ona dedim ki, siz bilirsiniz bu əməkdaşlarınız qanunsuzluq edir. Ən azından siz mənə telefon verin ki, mən vəkilimlə əlaqə saxlayım. Bizim vəkilimiz gəlsin bura. Amma o dedi ki, mənlik bir şey yoxdur da. Yəni, mən eləyə bilmərəm bu şeyi. Və gecə saat 1-in yarısına qədər mənim özümü də Dövlət Təhlükəsizlik Xidmətində saxladılar. Evladımızı, Polad Aslanovun anasını Dövlət Təhlükəsizlik Xidmətində saxladılar. Görün ki, əgər siz Polad Aslanovu tutmuşsunuz, əgər əlinizdə fakt varsa, sübut varsa, sizin yetərincə əlinizdə fakt, sübut varsa, necə tutmuş şəxsi vəkillə təmin etmirsiniz, faktınız varsa, təmin edin. Onsuz da sizin yetərincə faktınız var. Nə üçün o şəxsi 18 saatdan sonra, demək, 18 saat o insan sizlə mübarizə aparıbdır. Axırda onu mənlə, evladınla, anası ilə hədələyib şantaj ediblər. Çox bir biabırçı gündə şantaj ediblər. Çox belə öz, necə deyim, bizdə həbs edən şəxs, sanki onlar necə ermənidən nəfər var idi onların həmin günü. Ki, şəxsi anası ilə, qeyrəti namusu ilə onu hədələyirdilər. Hansı bir Polad Aslanov yerinə başqa bir ailə başçısı olsaydı, kim imza atmazdı həmin ağır maddiyə? Kim imza atmazdı? Həmin kişisi olardı ki, o maddiyə imza atmazdı. Hətta Polad Aslanov həmin günü ölmə bilə razı olardı. Yetər ki, onun anası, evladı, həyat yoldaşı həmin zalımların, zülümkarların əlindən xilas olmaq üçün Polad Aslanov hər şey edərdi. Çünki Polad Aslanov onlar kimi qeyrətsiz deyil. Polad Aslanov onlar kimi vicdansız deyil, Polad Aslanov ailəsinə dəyər verən, hörmət eləyən bir insandır. İndi də ki, apellyasiya şikayəti verilib qərardan. Apellyasiyanın vaxtını bizə 20 dəqiqə deyirlər. Yetərin biabırçı bir vəziyyətdir. Onsuz da görürlər ki, ictimai dəstək yoxdur. Heç bir ictimai dəstək mən müstəqil mediadan görmüşəm, beynəlxalq təşkilatlardan görürük. Amma xalqdan biz ictimai dəstək görmürük.
Heç bir ictimai dəstəyimiz yoxdur. Onsuz da ki, ictimai dəstək yoxdur. Bunun vaxtını gizlətməyin nə mənası var? Heç bir mənası, sadəcə olaraq ailələrə əziyyət vermək, işgəncə vermək, onların, necə deyim, əsəblərindən oynamaq, əsəblərini tarıma çəkmək onların. Amma mən çatdım. Mən onların statuslarımda da yazmışam. Nə inirsiz eləyin, əlinizdən gələn nə inirsiz eləyin. Onsuz da sizin alçaqlığınızın, onsuz da sizin biabırçılığınızın həddi hüdudu, ailə dəyərləri deyilən bir şey, qırmızı xətt deyilən bir şey yoxdur. Düzenlenen formada siz o imzanı alırsınız. Ve təqsirsizlik prezumpsiyası var. Şəxsin özünün özünə qarşı verdiyi ifadə fakt sübut sayıla bilməz. Bugünkü günü Dövlət Təhlükəsizlik Xidməti Polad Aslanovun əməli ilə bağlı hər hansı bir fakt ortaya qoya bilmir. Yeganə fakt həmin günə imza atdırdıqları Polad Aslanov özünün əleyhinə vəkilsiz olaraq imza atdırdıqları bir ifadə var ki, bu ifadədən başqa və eləcə də o ifadəni Polad Aslanova veriblər ki, əzbərlə həmin ifadəni əzbərlədikdən sonra Polad Aslanov onlara şərt qoyub ki, mən dediyinizə razı olacam, amma bir şərtə ki, mənim ailəmi, evladımı, anamı buradan. Yəni Polad Aslanov bu cür təzyiq altında, bu cür şərt altında həmin ifadəyə imza atıbdı və Polad Aslanovun həmin video görüntülərini vəkilinə təqdim etmirlər ki, dövlət sirri var. Biz həmin görüntünü sizə təqdim edə bilmərik. Baxın, əgər həmin video görüntüdə Polad Aslanov danışıb orada həmin ifadəni hətta ona danışdırıblar, onun videosunu çəkiblər. Dövlət sirri olan videonu, görüntüləri nə üçün məhkəmə prosesində açdınız və istimailəşdirdiniz? Hətta orada özünüzün istəyinizlə dəvət etdiyiniz dırnaqarası jurnalistlər də vardı ki, onlar da çıxdı sizin istəyinizlə hər bir şey, istədiyiniz şeyləri yazdı. Yaxşı, bu dövlət sirri var idisə həmin video görüntülərdə. Nə üçün məhkəmə prosesində açıq məhkəmə prosesi keçirirdiniz? Bizim dəvət etdiyimiz müstəqil media nümayəndələrindən, halbuki bu boyunlarında prinsipinə baxmayaraq, siz onlardan deyirsiniz ki, gedin mətbuat şurasından icazə sənədi gətirin. Bu şəxs deyir ki, jurnalist deyir ki, mən müstəqil media nümayəndəsiyəm, mən heç bir mətbuat şurasının üzvü deyiləm, heç bir qurumun üzvü deyiləm. Demək, icazə sənədi olanda ki, hansı ki həmin görüntüləri yayımlayacaqsınız və sizin istədiyiniz o dırnaqarası jurnalistləriniz çıxıb istədiyi formada onu həmin məlumatı yazacaq və güya ki, ictimai rəyi öz xeyrinizə manipulyasiya eləmək istəyirsiniz. Yəni, siz bunu bacarmadınız. Siz Polad Aslanova atılan o şəri iftiranı və ayın 13-ü günü yayımlaya bildiniz, nəsə eləyə bildiniz, amma siz bunu bacarmadınız, eləyə bilmədiniz. Çünki haqq nazirlər heç vaxt üzülməz. Bugünkü günündə Polad Aslanovun, bu günə qədər Polad Aslanovun bir cinayət, bir fakt ortaya qoya bilmədiniz. Təzyiq aldığınız ifadədən başqa, təzyiq altında vəkilsiz ola, təsəvvür edin, paykavoy deyilər el arasında, vəkil tutublar, dövlət vəkili, dövlət tərəfindən, vəkil gecə saat 1-in yarısı gəlib deyir, Polad, onsuz da imza atacaqsan, hər yoluna sənə imza atdıracaqlar, ya döyəcək, tez ol, imza at, mən gedim, yuxum gəlir, yatım. Təsəvvür edin, dəvət elədikləri vəkil budur. Nə üçün şəxsi tutmusunuz? Yenə deyirəm, faktınız varsa, əlinizdə yetərincə dəlilini, sübutunuz varsa, nə üçün şəxsi istədiyi vəkillə təmin etmirsiniz? Niyə Elçin Sadıqovu həmin günü istintaqa buraxmadınız? Polad Aslanovla Elçin Sadıqovun görüşü ayın 14-ü günə qədər də bizim vəkilə təzyiq olunur. Bu günə qədər də bizim vəkil Polad Aslanova müdafiə etdiyi kollegiyasından tərəfindən onun fərdi vəkilliyi əlindən alınır, büroya onu tabi edirsiniz, təzyiq edilir, Dövlət Təhlükəsizlik Xidmətinin sifarişini vəkillər kollegiyasının sədri Anar Bağırov icra edir, vəkilə təzyiq olunur. Nəyə görə? Polad Aslanov əgər İrana işləyirdisə, Polad Aslanov dövlət sirri verirdisə İrana, niyə ABŞ Dövlət Departamentinin Demokratiya və İnsan Hüquqları əməkdaşı Polad Aslanovun azadlığını İlham Əliyevdən tələb edir, Azərbaycan hökumətindən tələb edir. Polad Aslanovu yerli və beynəlxalq təşkilatlar siyasi məhbus siyahısına salıblar. Polad Aslanovun adı siyasi məhbus siyahısındadır. Bu insan hansı jurnalistə
dövlət sirri ola bilər. O sırabi bir jurnalistdir. Hər hansı bir dövlət idarələrinə gedəndə insanın üstünü birinci yoxlayırlar. Ay, onun şəxsiyyət vəsiqəsini alırlar. Göstərsinlər bir video görüntü göstərsinlər ki, Polad Aslanov hər hansı bir dövlət idarəsində olubdu, dövlət orqanına gedibdi, hər hansı bir səfirlikdə olubdu. 274 maddə qoyublar. Konkret maddədə qeyd olunmayıb ki, bu insan hansı əməli törədib. Gəl deyir, yazıblar ki, İsrail ötürüb. Gəh yazıblar Amerika ilə bağlı məlumatlar ötürüb. Gəh yazıblar ki, İranda tədbirdə olub. Tədbirdə İranın Sepah təşkilatının mühafizəçilər korpusudur. Səhv etmirəmsə mühafizəçilər korpusunun Hadi adlı əməkdaşı tərəfindən əməkdaşlığa cəlb olunub və Azərbaycana dönəndən sonra İranın sifarişi ilə yazılar yazıb, qəzet və jurnallar çıxardıb. Və saytda bir çox deputatların şərəf və ləyaqətini təhqir edib, onların ailəsi barəsində, onların həyatları barəsində məlumatlar ötürüb. Polad Aslanovun 2018-ci ilin fevral ayının 10-unda İran İslam İnqilabının 39-cu il dönümü münasibətilə İranın Tehran şəhərində beynəlxalq tədbir olubdur. Həmin tədbirə Milli Məclisin üzvləri də gedib, bir çox partiya rəhbərləri gedib, həmin tədbirə bir çox jurnalistlər gedib, Yeni Müsavat qəzetindən Kənan Rövşənoğlu ilə bir gedib, jurnalist Kənan Rövşənoğlu ilə bir gedib Polad Aslanov həmin tədbirə. Həmin tədbirdə 15-i Azərbaycanda olubdur. Həmin tədbirdən sonra dövlət bir dənə olsun, bir dənə olsun Polad Aslanovun yazısını ortaya qoya bilmədi. Yazısını ortaya qoya bilmədi ki, bu yazı Dövlət Əli 2018-ci ilin fevral ayının 15-dən sonra Azərbaycanda olub və oradan sonra yazılar yazıb. Çünki Polad Aslanovun bütün yazıları həmin tədbirə getməmişdən çox öncə olubdur. Çox qabaq olubdur. Atdıqları, yenə deyirəm, iftiranı belə düzgün ata bilmirlər. İstintak materiallarında var ki, Aslanov 2019-cu ilin yanvar ayında İranda olub, xüsusi görüşlər keçirib, qəzet və qaymələr imzalayıbdır. İstintakda həmin qaymələri təqdim edə bilmədilər. İstintakda həmin görüşlərin hər hansı bir foto şəkili, görüntüsü, bir qaymə, bir çek təqdim edə bilmədilər. İkincisi, Polad Aslanov 2018-ci ilin aprel ayının 19-undan 2019-cu ilin aprel ayının 4-ünə qədər Naxçıvanda İnsali həqiqi hərbi xidmət, hərbi hissədə həqiqi xidmətdə olubdur. Dövlət Təhlükəsizlik Xidməti Naxçıvan hərbi qarnizonunun fəaliyyətini sual altında qoyur ki, siz hərbi xidmətdə olan insanı sizdən icazəsiz və yaxud da ki, necə olubsa bu İranda olubdur. Necə? Yəni 2019-cu ilin aprel ayının 4-ü bu insan təxris olubdur. 2019-cu ilin yanvar ayında bu nə gəzirdi İranda? Bu insan əgər İranda olubsa, onda Naxçıvan hərbi qarnizonu hara baxırdı ki, əskəri İranda görüşlər keçirirdi? Kim icazə vermişdi Polad Aslanova İrana keçməyə? Həmin vaxt Polad Aslanovun bütün sənədləri Nərimanov rayon komissarlığı tərəfindən xarici ümumvətəndaşlıq pasportu, şəxsiyyət vəsiqəsi, hərbi bileti hamısı Nərimanov rayon komissarlığında olub ki, hansı ki o hərbi xidmətə yararsızlıq haqqında hərbi bileti var idi onun. Sülh dövrü hərbi xidmətə yararsız, müharibə dövrü qismən yararlı qiymətləndirilmiş hərbi bileti vardı. Nərimanov rayon komissarlığı tərəfindən hərbi bilet alınmışdı. Bu insan necə sərhədi keçə bilər? Necə İrana gedə bilər? Yəni, atdıqları şərib belə, necə ali orta təhsilli bir şəxs həmin istintak materialını, ittiham aktını oxuyanda gülməyi gələr ki, yəni görün bizi kimlər idarə edir. Dövlət kimi bir orqan olasan, bu dövlətin təhlükəsizliyini təmin edəsən, dövlət təhlükəsizlik xidməti normal ölkələrdə dövlətin sütunu sayılır, dövlətin özəyi sayılır. Amma dövlət təhlükəsizlik xidməti kimi bir orqan olasan və belə bir yalanları, iftiraları yayasan, bəzən yayırlar ki, yazırlar trollar, onlar tərəfindən örgət edilmiş adamlar ki, Polad Aslanov polis tutsaydı deyərdik, bəli, onlar hardasa dövlət təhlükəsizlik xidməti tutubsa demək ki, şər deyil, Polad Aslanov həqiqətən də bu cinayəti törədib. Mən həmin şəxslərə deyirəm ki, mən istənilən şəxslə canlı yayımda Polad Aslanovun günahsız olduğunu faktlarla sübut etməyə hazıram. Mən bunu Müşfiq Ələsgərliyə də təqdim demişəm, mən bunu vicdanına həsrət qalan, vicdanın nə olduğunu bilməyən Mətbuat Şurasının üzvlərinə də demişəm ki, mən Polad Aslanovun günahsız olduğunu faktlarla sübut edə bilərəm. Mətbuat Şurası nə üçündür? Bugün bu ölkəmizdə bu Mətbuat Şurası nəyə baxır, nə işinə baxır? Həbsdə olan jurnalistlərlə bağlı hansı bir məhkəmə prosesində iştirak edib? Bunlar hansı məhkəmə prosesində iştirak edib ki, jurnalistlər bugün həbs olunur, qanuni qüvvəyə minmiş məhkəmə hökmü
O heç kimə cinayətkar deyə bilməz. Hətta onu deyirsə, mənim tərəfimdən onların hamısı məhkəməyə verilə bilərdi. Amma mən onları hansı məhkəməyə verim? Hansı məhkəməyə verim? Azərbaycanda ədalətli məhkəmə sistemi varmı? Azərbaycanda müstəqil qərar verən hakim varmı? Azərbaycanda vicdanla, məhbusun işinə vicdanla, dustağın işinə vicdanla baxan hakim varmı Azərbaycandakı? Mən Müşfiq Ələsgərli kimilərinə, Azər Həsrət kimi yaltaqları, vicdanına həsrət qalanları, bir medala görə vicdanını satanları mən məhkəməyə verərdim ki, Polad Aslanovla bağlı şər və böhtan yaymayın. Hələ şəxs təqsirləndirilən şəxsdir. Qanuni qüvvəyə minmiş məhkəmə hökmü olmadan Polad Aslanovu artıq bunlar vətən xaini çıxardır, dövlətə xəyanətdə ittiham edir. Bəlkə o şəxs bu gün hələ apellyasiya qərarı var. Hələ bunun Ali Məhkəməsi var, Avropa Məhkəməsi var. Bu işin sonu Avropa Məhkəməsinə gedəcək. Mən müraciət etmişəm İlham Əliyevə ki, ölkə başçısı İlham Əliyev, mən istəmirəm ki, mənim ölkəmin demək bu necə deyim, bu biabırçılığı xarici ölkəyə getsin, Avropaya getsin. Onsuz da yetərincə pusad Azərbaycan bugünkü günə Azərbaycandan 2000-dən çox, 2000-in üstüdür. 2-6 deyil. 2000-dən çox şikayət Avropa məhkəməsində öz gününü gözləyir, öz zamanını gözləyir. Azərbaycan ən çox şikayət Azərbaycan göndərilən ölkələrdən biridir ki, Avropa məhkəməsində. Nəyə görə? Təyin etdiyiniz İlham Əliyev, sizin təyin etdiyiniz məmurların bu hamısı, necə deyim, uğurudur. Sizin uğurunuzdur ki, bugün Azərbaycan Avropa məhkəməsində 2000 şikayət gözləyir. Əgər sizin rəhbərlik etdiyiniz ölkədə ədalət olsaydı, ədalətli məhkəmə prosesi keçirilsəydi, bugün Avropa məhkəməsində 2000 şikayət bizi gözləməzdi. Hamısı ölkənin adına biabırçılıqdır. Hamısı ölkənin adına minusdur. Onsuz yetərincə biabır olmuşuq. 10 milyon əhalisi olan bir ölkəyi 10 milyonluq bizim sayımız. Təsəvvür edin, 150 siyasi məhbus var ölkədə. Sülh və Demokratiya İnstitutunun açıqladığı siyahıya görə ölkəmizdə 150. Yəni hələ biz bildiyimiz, onlar bildiyi, hələ biz nə qədər günahsız məhbuslar var içəridə. İçəridən çıxan, həbsdən çıxan insanlar danışır və biz bir neçə çəkilişdə də mənə deyiblər. Nə qədər içəridə siyasi günahsız məhbuslar var. Halbuki onların əməli 2 illik, 3 illik düşür, onlara 12 il, 13 il, 15 il iş veriblər. Nə qədər var içəridə günahsız yerə və yaxud da ki, cəzasını həddən artıq çox verilən məhbuslar var. Bugün bizim 10 milyon xalqıq, amma bizim 150-dən çox ölkədə siyasi məhbus var. Mən buradan siyasi məhbus ailələrinə səslənirəm və mən siyasi məhbusların özlərinə səslənirəm ki, həbsxanada oturub gününüzü saymayın. Düzdür, mən sizi başa düşürəm. Dörd divar arasıdır, əliniz çatmır. Müəyyən, necə deyim, haqqınızı, hüququnuzu tələb edəndə bəli, sizə işgəncə verirlər. Sizi olmazın işgəncələrini verirlər, karsa salırlar. Mən bunu başa düşürəm. Amma başa düşə bilmirəm ki, niyə biz nəyə görə susuruq? Biz nəyə görə susmalıyıq? Biz nəyə görə oturub necə deyim, əziyyət çəkə-çəkə, əzab çəkə-çəkə, istirab çəkə-çəkə onların da orada içəridə sanki ölməyini gözləyirik ki, siz bilirsiniz orada qidalar, inanın 19 aydır Polad Aslanov həbs olubdur. Hələ bir dəfə olsun Polad Aslanov oranın yeməyini, qidasını qəbul etməyib. Hətta mən bunu özüm tələb edirəm ki, sən oranın qidasından qidalanma. Çünki onun səhətində problem var. Onun hal-hazırda çəkisi 44 kiloqramdır. 44 kiloqramlıq bir şəxs bu gün aclıq aksiyası keçirir Kürdaxanın tədriçxanasında. Keçən dəfə Elçin Sadıqova aclıq təzyiq olunduğuna bağlı təzdiq olunması ilə bağlı Polad Aslanov aclıq aksiyası keçirmişdi və həmin vaxtı Faiq Qəniyevin sifarişi ilə və Dövlət Təhlükəsizlik Xidmətinin, əslində Faiq Qəniyev elə Dövlət Təhlükəsizlik Xidmətini təmsil edir, ona görə Faiq Qəniyevin də adını qeyd edirəm. Faiq Qəniyevin sifarişi ilə Polad Aslanovu, Elnur İsmailov, bir sayılı Bakı İstintaq Tədriçxanasının rəisi Elnur İsmailov Karsas almışdı. Karsas almışdı, onun əlini qandallayaraq, saçını qırxaraq karsas almışdı. Güya ki, Polad Aslanov orada yüksək səs çıxardı, güya ki, qapını çırpıb, qapını döyətləyib. Yəni belə, nə oldu? Polad Aslanov 19 aydır həbsdədir, heç vaxt bir problem yaşamayıbsınız Polad Aslanovla. 13 ay Polad Aslanov Dövlət Təhlükəsizlik Xidmətində saxlanılıb, hələ Polad Aslanovla bağlı Dövlət Təhlükəsizlik
qanunsuzluq və yaxud da ki onun qayda qanununa nəyəsə olsun, nəyəsə tabe olmasın bir problem olmuyor Bəyim Nur İsmailov. Polad Aslanov aclıq edən kimi siz onu karşısa almışsınız. Təsəvvür edin şəxsin Polad Aslanovun çəkisi 44 kilogram, həmin vaxtı 46 kilogram idi. Qoluna qandalı elə vurmuşdular ki, qandal qolunu kəsib qoluna girmiş. Mən bilmirəm. Bunlar bu sifarişi hətta edirlər. Necə icra edirsiniz? Sizin evinizdə körpələriniz yoxdur mu? Sizin evladınız yoxdur mu? Bugün Əfqan Sadıqovun aclıq aksiyasının 90-cı günüdür. Şəxs artıq necə deyim, mən bu sözü deyib ailəsini incitmək istəmirəm. Əminəm ki, biz bayaq Sevinç xanımdan qoşulmalıydıq canlı yayıma. Problem oldu. Ona görə o ayrı mən tək çıxası oldum. Qoşula bilmədim. Bugün Əfqan Sadıqov 90-cı gündür ki, aclıq aksiyası keçirir. Əfqan Sadıqov bildiyiniz kimi Taxta Körpü yazılar yazırdı. Orada bir kadının hayatını kadına olan təzyiqlə bağlı, üzr istəyirəm, təcavüzlə bağlı yazılar yazırdı. Bunu ictimailəşdirirdi. Eyni zamanda demək Əfqan Sadıqov bu ikinci həbsidir. Onu da qeyd edim ki, Əfqan Sadıqovun artıq ikinci həbsidir. O ikinci həbs həyatını yaşayır. Əfqan Sadıqov həbsxanadan çıxandan sonra, ilk həbsindən sonra dayanmadı, durmadı. İlk öncə həbsxanadan başladı. Həbsxanada olan korrupsiyadan, rüşvətdən başladı. Orada soyuducuya yemək qoymaq üçün məhbusdan nə qədər alırlar, ərzaq götürmək üçün nə qədər alırlar, məhbusa hətta həbsxana içərisində faiza buraxılır, sonra neçə aylardan, günlərdən sonra məhbusa çatır. Ərzağı orada qızdırıcı istifadə etmək üçün nə qədər pul, üzr istəyirəm, hamam üçün həftə bir dəfə hamam, iki dəfə hamam. Yəni Əfqan Sadıqov bunları ictimailəşdirirdi. Hətta o insan özünün bel götürüb özünün qəbrini belə qazmışdı. Görürsünüz mü, haqlıdır. Haqlıdır, bugün Əfqan Sadıqovun qəbrini qazdılar onlar. Bugün Əfqan Sadıqov aclıq aksiyası keçirir. Amma bugün Əfqan Sadıqov bunu özü üçün etmədi. Bunu bizim üçün etdi, bizlər üçün etdi. Amma bugün biz Əfqan Sadıqov Bugün biz Araz Quliyevə dəstək ola bilmirik. Bugün biz Polad Aslanova dəstək ola bilmirik. Eləcə də bizim həbsxanada olan Şəfəq Ağacan jurnalist xanım var. Mən onun haqqında da danışmaq istəyirəm. O xanım demək apteklərdə satılan psixotrop dərmanlarla bağlı videolar çəkirdi. Hətta bir neçə dəfə də bizim Xəbərman səhifəsində mən həmin videoları yayımlamışdım. O xanımı narkotiklə şərlədilər. Ölkədə kim rüşvətdən rüşvətlə, narkotikdən yazanı narkotiklə, dövlətə rüşvətlə xəyanət edənləri isə xəyanətlə, xəyanətdə ittiham edib suçluyurlar və istədikləri hökmü də qoyurlar. Niyə? Ona görə ki, biz xalq olaraq susuruq. Onlar əmindirlər ki, istədikləri hökmü verəcəklər, şərləyəcəklər və biz də onlara boyun əyib susacağıq, onların zülmünə dözərik. Ona görə də belə edirlər. Dünən, səhv etmirəmsə, dünən suyun qiymətini qaldırdılar. Amma biz səssizliklə qarşıladıq. Heç bir etiraz etmədik. Heç bir etiraz etmədik. Amma onların da günü gündən zülmləri artır. Onların da biz sustuqca onlar da istədiklərini edir. Daha nə qədər susmalıyıq siyasi məhbus ailələri? Nə qədər susaq? Ən azından siz bizə dəstək olun. Ən azından siz bu mübarizəyə qoşulun. Ən azından siz çıxın, etiraz edin. Bizlə birlikdə etiraz edin. Mən başa düşürəm. Bizim qardaşlarımızı, kişiləri tuturlar, həbs edirlər, şərliyirlər, işgəncə verirlər. Eybi yox, biz qadınlar çıxaq. Körpələrinizi də götürün, çıxın. Baxın, bu gün mən saat 7-də üzr istəyirəm böyüklərimdən. Evladımı dərsə qoymuşdum. Saat 11-ə 10 dəqiqə işləmiş, 11-in yarısı çıxacaqdı. Mən məcbur götürdüm uşağı, eləcə də getdim. Allah şahiddir ki, mən necə məhkəməyə çatdım. Necə çatdım, onu bir Allah şahiddir. Bu gün bizə bu işgəncəni şəxsə yaşatmırlar. Bugün bizim körpələrimiz də çəkir. Bu istirabı çəkir, əziyyəti çəkir. Maddi, mənəvi sıxıntılar yaşayırıq. Həbsxana yollarında qalmışıq. Biz evladımıza düzgün tərbiyə verə bilmirik. Bu hamısı görür. Bu körpələrin hamısı görür ki, onların atasını necə şərlər. Bu evladlar böyüyəndə onların atasına bu işgəncəni verən, bu zülmü verən, bu ailəyə zülm verən rejimi dəyənərmi, dəstəkləyərmi? Daha nə qədər olacaq bu zülümlər? Kim söz deyir, kim haqqı deyir, şərliyib tuturlar. Kim haqqı deyir, bir yolla sustururlar. Gəncə məhkəmələri gedir. Heç bir fakt qoya bilmirlər ortalığa. Şəxs çıxır, Yunus Səfərov özü deyir ki, bəli, mən bu cinayəti törətmişəm, bu şəxsləri də tanımıram. Mən tək özüm törətmişəm bu cinayəti.
şəxs deyil və onların azadlığını tələb edir ki, mən bunu dözə bilmədim. Mən Elmar Vəliyevin etdiyi haqsızlıqlara dözə bilmədim. Haqsızlıqlara susa bilmədim və bunu etdim. Amma Yunis Səfərovun ətrafına heç tanımadığı, tutulan şəxslərin heç biri bir-birini tanımır. İçəridə bizim nə qədər hicab üstündə tutulan qardaşlarımız var. İçəridə bizim haqsızlığa susmayan, zülmə susmayan nə qədər biz də tərtər hadisələri vaxtı şərlənərək həbs olan bizim qardaşlarımız var. Halbuki onların ifadələri də işgəncə altında alınmışdı və onlar təsəvvür edin şəxsi öldürürlər işgəncə altında və aradan bir neçə gün keçəndən sonra onun hələ torpağı qurumamış, onun evinə bəraət kağızı göndərilir ki, bağışlayın, biz səhv etmişik, sizin ailənizi öldürmüşük. Təsəvvür edin bu insanlar üçün insan həyatı adi bir, mən üzr istəyirəm o mərhumlardan, qarışqa qədər də deyil. Təsəvvür edin, insanı öldürəsən işgəncə altında, bu insan qol çəkmir. Hakim deyir, nə üçün bu ifadəyə qol çəkdin? Təqsirləndirilən şəxs deyir ki, yoldaş hakim, mənim yerimə olsaydı, siz nəinki ifadəyə imza atardınız? Hətta erməni olduğunuzu boynunuza alardınız. Görün ki, şəxsə nə qədər işgəncə verirlər, nə qədər olacaq işgəncə altında bu ifadələr. İlham Əliyev nə qədər bu insanları dolduracaq bu həbsxanaya, nə qədər bu ailələri başsız qoyacaq, nə qədər analara ağlar qoyacaq, nə qədər gedəcək bu haqsızlıq, hara qədər gedəcək. Və mənim sonda tələbim var. Bugün Polad Aslanovun məhkəmə prosesi oldu, fevral ayının 4-ünə təyin olunubdu məhkəmə prosesi. Mən buradan siyasi məhbus ailələrinə səslənirəm, heç nədən qorxmayın. Onsuz da işgəncə yaşayırsınız da, analar oğullarını itirib, evladdan böyük, evladdan necə deyim, əziz insana nə var bu dünyada? Evladınızı itirmişsiniz da, həbsxana itirmək deməkdir. Dörd divar arasındadır, nəmin, antisanitariyanın içərisindədirlər onlar. Evladdan başqa sizin itirəcəyiniz ən doğmanız kimdir? Bugün onu itirmişsiniz. Analar, niyə susursunuz? Məhbus ailələri, yoldaşları, məhbus yoldaşları, niyə biz susuruq? Biz nədən qorxuruq? Artıq onlar alacaqlarını alıblar. Mənim üzr istəyirəm, mən böyüklərimizdən, məni izləyənlərdən, mənim yoldaşımdan qiymətli itirəcəyim heç nə yox idi. Onu da aldılar məndən. Mən daha heç nədən qorxmuram. Mənim evladımla da şantaj etdilər. Məni özümlə də şantaj etdilər ki, sən keçəndə maşın səni vura da bilərdi. Bilirsiniz də, maşın adamı vura da bilir. Bilirsiniz də, adam yuxardan yıxılıb ölə də bilir. Yüksəkdən yıxılıb ölə də bilər. Bunların hamısını mənə deyiblər. Amma mənə öldürsünlər. 5 gün tez ölərik, 5 gün gec ölərik. Yetər ki, vicdanımız qarşısında və Allah qarşısında üzü ağ olarıq. Yetər ki, vicdanımızın qarşısında necə deyim, aciz olmayarıq. Gözü bu cür deyim, kölgəli olmayarıq. Biz nə vaxta qədər susmalıyıq? Nə vaxta qədər? Biz nəyi gözləyirik? Niyə biz kiminsə, hardansa bir, nə bilim, xaricdən bir təşkilatın, xaricdən bir qüvvənin, qeyri-adi bir qüvvəni gözləyirik ki, gəlsin bizim doğmalarımızı, əzizlərimizi azad eləsin. Niyə biz bunu gözləyirik? Bugün ümumiyyətlə, jurnalistlərə qarşı çox laqeydlik var. Bugün Azərbaycanda jurnalistlərə qarşı çox laqeydlik var. Mən hər zaman deyirəm, bizə müstəqil media nümayəndələri dəstək olurlar. Mən ad çəkməyəcəm. Ola bilər ki, mən onların birinin adını çəkərəm, digəri yadımdan çıxar. Bu haqsızlıq olar. Bizə müstəqil media nümayəndələri çox dəstək olur. Bunun üçün minnətdaram onlara. Hətta bu günləri elə bir vəziyyət yarandı ki, mən 7 yaşlı körpəni qoyub keçə bilmədim. İçəri proses başlayırdı. Hətta jurnalistə belə etibar etdim, xanıma etibar etdim və keçdim. Mən müstəqil media nümayəndələrinə təşəkkür edirəm, amma bugün mediaya dəstək yoxdur. Polad Aslanov heç bir partiyanın üzvü deyil, eləcə də Əfqan Sadıqov heç bir siyasi partiyanın üzvü deyil və partiya mənsubiyyəti yoxdur. Ona görə də bugün dəstəkdən kənarda qalıb. Şəxs da müdafiə olunmaq üçün, mən bunu sual edirəm partiya rəhbərlərinə, partiya üzvlərinə, partiya əməkdaşlarına ki, şəxs müdafiə olunursa, olunacaqsa, hər hansı bir partiyanın üzvü olmalıdır mı? Bu mütləqdir mi? Axı, bu jurnalistdir. Jurnalist müstəqil olmalıdır və heç bir partiyanın üzvü olmamalıdır. Heç bir partiya mənsubiyyəti olmamalıdır. Bu kriteriyalar var jurnalistlərlə bağlı. Amma bugün Polad Aslanovun dəstəyi, demək olar ki, mən anasınla məndən başqa Polad Aslanova dəstək olan və müstəqil media nümayəndələri var və bir neçə nəfər. Yəni, barmaqla sayılacaq qədər az adam var. Bugün apellyasiya məhkəməsində açıq
Vaxtı çox gec dedilər, çata bilməməyinə bağlıram. Amma ağır cinayətlərdə məhkəmə prosesi olubdur. 30-a yaxın məhkəmə prosesi keçirildi. Bəlkə də çox mənim tam yadımda deyil, məhkəmə prosesi keçirildi. Amma mən orada necə deyim, dəstək üçün gələnləri görmədim. Baxın, bugün mən məhkəmə prosesindən çıxdım, danışdım, məni müstəqil media ictimailəşdirdi. Ax, müstəqil media olmasaydı, bu jurnalistlər olmasaydı, mən öz-özümə gələcəkdi ki, Facebookda nəsə yazacaqdım. Bu müstəqil media nümayəndələri olmasa, müstəqil media nümayəndələri olmasaydı, bizi bizim dərdimizi, bizim problemlərimizi kim ictimailəşdirəcəkdi? Bugün şəhid analarının göz yaşı qurudusa, onların istədikləri yerdə evlatları bastırıldısa, bunu müstəqil medianın, ictimaiyyətin dəstəyi oldu. Və ictimaiyyət bunu hardan bildi? Müstəqil media nümayəndələri bunu ictimailəşdirdi və ictimai dəstək yarandı. İctimai dəstək yarandı. Halbuki Müşfiq Ələsgərli həmin müstəqil media nümayəndələrdən dırnaqarası media nümayəndələri adlandırmışdı və mən də buna onun statusun altından etiraz etdiyim üçün yorum açıqdır. Şəxsə etiraz edirəm, mənim statusum, mənim yorumumu silir. Mən ona cavab vermişdim ki, həmin şəhidin yerində sizin övladınız da ola bilərdi. Razı olardınız, övladınızın qəbri suyun içində olsun. Sizin ədalət anlayışınız budurmu? Və bugün həmin müstəqil media nümayəndələrinin demək, əməyinin, zəhmətinin və ictimaiyyətin dəstəyi idi ki, bugün şəhid analarının evlatları düz də ağır idi onlar üçün bir yerdən başqa yerə köçürülmək, amma istədikləri oldu. İstədikləri oldu, yanında bastırıldılar, ruhları şad olsun. Bütün şəhidlərimizə rəhmət edirəm və bizim borcumuz da hər zaman onları tanıdaq və tanıtdıraq. Mən burada Azərbaycan xalqına, vicdanlı bacı və qardaşlarıma, ən əsası siyasi məhbus ailələrinə səslənirəm. Gəlin birlik nümayiş etdirək, gəlin birliyi olaq, susmayaq. Valla biz sustuqca heç bir nəticə olmur. Əslində qorxmaqla, çəkinməklə biz heç nə əldə edə bilmirik. Heç nə əldə edə bilmirik. Bugün Əfqan Sadıqov orada, necə deyim, can verir. Polad Aslanovun 44 kilo çəkisi var. O maksimum, necə deyim, çox aclıq etsə 6 günü, 7 günü oyana keçə bilməyəcək və 6 gün, 7 gündən sonra komaya düşəcək. Çünki onun çəkisi ürək damar xəstəsidir, onun qanında qan aşağıdır. O revmatizmadan da əziyyət çəkir hal-hazırda və qan laxtalanması da var onda. Yəni mən bu gün də vəkili də ona bildirdi ki, etmə, amma o dedi ki, yox. Ya mən öləcəm, ya da ki, ədalətli məhkəmə prosesi keçiriləcək və ən azı məhkəmə prosesi, apellyasiya məhkəməsi dönəmində mənim həbsimi ev dustaqlığından əvəz edəcəklər. Tələblərindən də biri budur. Və mən xahiş edirəm, gəlin bir-birimizə dəstək olaq, gəlin bir-birimizə dəstək olaq siyasi məhbusların içərdə. Mən belə deyirəm, onlar orada çürüyür, ömürləri gedir onların. Gəlin biz onların cismani olaraqdır. Onlar cismi azad olan insanlar azad deyil mənim nəzərimdə. Mənim nəzərimdə vicdanı, ruhu azad olan insanlar azaddır. Bəli, onların ruhu azaddır. Onların vicdanı azaddır. Amma onların gəlin cismini azad edək oradan. Mən əminəm, inandırım sizi, mən əminəm ki, biz birlik olsaq, necə ki, bugün yenə deyirəm, şəhid ailələrinin göz yaşı qurudursa, necə onlar, o analar, necə inatla, necə deyim, mübarizə apardılar, birlik göstərdilər, necə onların evlatları, evlatlarının qəbri dəyişdirildisə, eləcə də biz siyasi məhbus ailələri əl-ələ versək, biz siyasi məhbus ailələri birlik nümayiş etdirsək, biz nail ola bilərik. Biz siyasi məhbusların azadlığına, bəraətinə nail ola bilərik. Mən çox xahiş edirəm, dəstək olaq, dəstək nümayiş etdirək. Ən əsası siyasi jurnalistlər kənarda qalıblar dəstəkdən. Biz bilirik, partiya üzvlərinə, partiya daşları, partiya rəhbərliyi tərəfindən dəstək olur. Amma bugün siyasi məhbuslar, siyasi jurnalistlər, siyasi məhbus jurnalistlər var ki, dəstəkdən kənarda qalıbdır. Xahiş edirəm, gəlin dəstək nümayiş etdirək, ayrı seçkilik etməyək. Onsuz da bizi Azərbaycan hökuməti ayırıb, sanki biz, necə deyim, cəmiyyətdən tədris olunmuşuq onlara boyun əymədiyimizə görə. Gəlin biz birlik nümayiş etdirək və biz məhbuslarımızın, biz bacı və içərdə olan qardaşlarımızın azadlığını tələb edək. Biz əl-ələ verək, onların azadlığını tələb edək. Bu dəhşətdir. Bu dəhşətdir. Biz bu dəhşəti yaşamağa, biz bu işgəncəni yaşamağa, biz bu, necə deyim, əzabı yaşamağa borçlu deyilik. Biz Azərbaycanda dünyaya gəlmişik.
Bizim günahımız odur ki, belə bir ədalətsiz, necə deyim, hakimin, belə bir ədalətsiz rejimin, necə deyim, qurbanlarıyıq. Bizim günahımız odur. Mənim şəxsən valideynlərim etiraz etməyiblər. Və etiraz etməyiblər, bugün qurban mənəm. Və mən də sabah bugün etiraz etməsəm, gələcəkdə qurban mənim evladım olacaq, üzr istəyirəm. Ona görə də gəlin qurbanların sayını çoxaltmayaq. Gəlin özümüz yaşadıqlarımızı evlatlarımıza, gələcək nəsillərə yaşatmayaq. Mən çox xahiş edirəm, dəstək olun. Dəstək olun, bu haqsızlığa son qoyulsun. Dəstək olun, bu biabırçılığa son qoyulsun. Biz istəsək, biz nail ola bilərik. Çox sağ olun, təşəkkür edirəm.